Birini gözəl olduğu üçün sevməzsən ki, sevdiyin üçün gözəl olur o. Balaca Şahzadə. 6 yaşında bir uşaq böyüklərin dünyasını anlamağa çalışaraq bir şəkil çəkir. Fil udmuş bu elanı. Amma böyüklər həmin rəsmdə yalnız adi bir şlyapa görürlər. Uşaq o an başa düşür ki, böyüklər görməyi yox, yalnız baxmağı bacarırlar. O gündən xəyallarını gizlədib ciddi şeylər öyrənməyə məcbur olur. İllər keçir, o uşaq pilot olur. Bir gün təyyarəsi səhrada gəzəyə uğrayır. Tənha səhranın ortasında o gözlənilməz bir səslə qarşılaşır. Mənə bir qoyun çək. Bu səs başqa bir planetdən gəlmiş Balaca Şahzadəyə aid idi. Şahzadə sadə rəsmlərlə deyil, xəyalla görür. Qutunun içindəki görünməz qoyunu qəbul edir. Çünki onun üçün əsas olan gözə görünən deyil. Günlər keçdikcə o öz hekayəsini danışır. Kiçik asteroidində tək yaşayır. Vulkanlarını təmizləyir, baobablarla mübarizə aparır və ən çox sevdiyi nazlı, incə bir gülə qulluq edir. Amma sevgi həmişə anlaşılan olmur. Şahzadə gülünü sevsə də onun kaprizlərini anlamır və onu tərk edir. Sonra planetdən planetə səyahət edir. Hər planetdə bir böyük insana rastlaşır. Hökmədən kral, tərif axtaran təkəbbürlü insan, unudaraq içən sərxoş, ulduzları sahiblənən iş adamı, mənasız şəkildə işləyən fənərçi və dünyanı görmədən yazan coğrafyaçı. Hamısı qəribədir, çünki hamısı öz həqiqətlərindən uzaqdır. Yerə çatanda Şahzadə ilk dəfə özünü həqiqətən tənha hiss edir. Minlərlə qızıl gül görür və anlayır ki, onun gülü bəlkə də yeganə deyil. Ta ki bir tülkü ilə qarşılaşana qədər. Tülkü ona ən böyük həqiqəti öyrədir. İnsan yalnız əhəlləşdirdiyi, yəni sevgi və vaxt verdiyi şeyə görə məsuliyyət daşıyır və ən vacib şeylər gözlə yox, ürəklə görünür. Səhrada susuzluq, yorğunluq və ümidin sərhədində pilot və Şahzadə bir quyu tapırlar. Amma Şahzadənin ürəyi artıq uzaqdadır, öz planetində, öz gülünün yanında. O, geri qayıtmaq qərarına gəlir. Bədəni bu səyahət üçün çox ağırdır. Buna görə də ilan vasitəsilə gedir. Sanki yox olur, amma əslində ulduzlara qarışır. Pilot isə geri dönür. Amma artıq əvvəl kimi deyil. İndi o, ulduzlara baxanda yalnız işıq görmür, gülüş eşidir. Çünki bir yerdə, görünməyən bir planetdə Balaca Şahzadə hələ də yaşayır və bəlkə də öz gülünü sevməyi nəhayət öyrənib.